Hmm. <laughs> hmm. Salam değerli terebeler, hal hazırda başım görüntünü düzeltmeye çalışırız. Hala. Burası düzeldi. Koşullarımızın sayı artsın. Başlayalım canlı dersimize. 1 dəqiqə gözləyək 1 dəqiqə sonra başlayırıq canlı dərsimizə. Əvvəl qeyd etdim ki, bu canlı dərslərdə bizə lazım ola biləcək 20 sual tipi var ki, onların hər birinə tək-tək baxacağıq. Ən çox lazım olan suallardan biridir. Başdırğa artıq vaxt itirmədən, iç suadan qanla uyğunluğu müəyyən etmə sual əvəzinə uyğun olan variantı seçin. Mütləq yadda saxlamalı olduğumuz suallardan biridir. Cədvəl formasında verilmiş bir şifrə sualıdır. Sualda verilmiş hərflərə diqqətlə baxsaq, əvvəz-i demə bu hissəsənə baxaq. Burada baxırıq. Artıq əksəriyyət cavabları yazıb hər vaxtımız xeyir. Riyazi əməllərdə çətinliyim var deyə bir hissə var. Ədiqatla baxaq, burada bütün sual tiplərinə toxunacağıq. Baxıram ilk sualdan, deməli hərflərin sıralamasına baxsaq, V, B və N hissəsi var burada. Həmin hərflər alt hissədə baxsaq, yenə V, B, N var, yenə V, B, N var. Bu hərflərin nəzarətdə sıralanması var. Ona görə bunları hərək üç üzərindən xətt çəkirəm. Çünki bunları üç sıranın içində də gördüm. Daha sonra Z, Z və X də hərflər var. Yenə Z, Z, X də hərflər var. Yenə Z, Z və X də hərflər var. Amma digər tərəfə baxsaq, E, R və T. Yenə E, R və T. Bu hərflərin yerləri lazımdır bizə. Deməli, axtardığımız hərflər bunlar olmalıdır. Amma diqqətlə baxsaq, E hərfi birinci yerdə durur, burada isə üçüncü yerdə durur. Yəni birinci yerdə dayanan eyni görürəm, üçüncü yerdə dayanan eyni görürəm. Eyni hərfi də görməmişik, sırf ortada. Bunu yazdıq. D sözünə keçək, r hərfi nə? R hərfinin ikinci yerdə duranı da var, birinci yerdə duranı da var. Bir də var, iki də var. Harda yoxdur? Üçüncü yerdə. Bura da gətirib bunu yaza bilərəm. Və nəhayət son hərf t-miz. Son nöqtədə var, bir də ortada var. Sonda və ortada var. Harda yoxdur? Birinci yerdə. Tər deyə bir ifadə alınmayacaq. Variantlarımıza baxsaq, D variantı bizim üçün bu sualda doğru cavab olar. Digərlərində də eyni qaydadır. Məsələn, V 1-ci yerdə var, V 3-cü yerdə var və 2-ci yerdə var. 1-də, 3-də və 2-də hamısında var. B hərfi 2-ci yerdədir, 1-ci yerdədir, 3-cü yerdədir. Bu qayda da davam edir. Baxırıq, keçdiyi növbətə bir suala. Bir mətnlə bağlı sualdır, situasiya anlayışlı sualdır. Qəbulda rastımıza çıxa biləcək suallardan da biri budur. Bir az keçirdim ki, bütün şərtləri görə bilək. 17 nəfər istisna olmaqla hamı imtahanda 400-dən çox bal toplayıb. Nəticəsi 400 bal olanların sayı 6-dırsa aşağıdakılardan hansılar dəqiq bəllidir? Gəlin baxaq. Deməli burada anlayış cəhətdən hansı hissələr var? 400 bal toplayanlar var. Yazıram 400 bal. 400-dən böyük toplayanlar var. 400-sən böyük. Və 400-dən kiçik anlayışı var. Deməli, burada bizim üçün 3 üç tip bal var. 400-ə bərabər olan, 400-dən böyük olan və 400-dən kiçik olan. Şərt deyir ki, 17 nəfər istisna olmaqla hamı imtahanda 400-dən çox bal toplayıb. Deməli, 17 nəfərdən istisna əksəriyyət 400-dən böyük bal toplayıb. Nəticəsi 400 bal olanların sayı 6-dır. Və bu 400 nəfər olanların sayı 6 nəfərdir. Bunu gətirib bura yaza bilərəm. Aşağıdakılardan hansı dəqiq bəllidir? Diqqətlə baxsaz, görəcəksiniz ki, deyirdi ki, 400-dən çox bal toplayanlar yox, 400-dən az bal toplayan. Yəni 400 hamı 400-dən çox bal toplayıb, amma 17 nəfər 400-dən çox bal toplamayıb. Bu o deməkdir ki, bu 17 nəfər 400 bal yığan və 400-dən az bal yığanlardır. 17 nəfərin 6 nəfəri 400 bal yığıbsa, geriyə qalır 11 nəfər mal 11 nəfərdə 400-dən kiçik bal yığır. Bir daha deyirik. 400-dən çox bal toplayan insanlar 17 nəfər istisna olmaqla təşkil edir. Yəni 17 nəfərdən başqa bütün hamı 400-dən yüksək bal toplayıb. Qeriya qalan bu 17 nəfər kimdir? 400 bal toplayan və 400-dən kiçik bal toplayan 17 nəfər bunlardır. 6 nəfər 400 bal toplayıbsa, 17-dən 6 çıxıram, qeriya qalır 11. 11 nəfər 400-dən kiçik bal toplayıb. Bəs 400-dən böyük bal toplayan neçə nəfərdir? Bu haqda da heç bir məlumatımız yoxdur. Yəni 400-sən böyük neçə nəfər var? Bu haqda heç bir şey bilmirik. Bu dolacaq x. İndi yer aşağıdakılardan hansı dəqiq bəllidir? İmtahan verənlərin ümumi sayı. Bu haqda heç bir məlumatımız yoxdur. Bax biz bir 400 bal toplayanları bilirik. Bir də 400-dən kiçik olanları bilirik. Amma 400-dən böyük olanlar haqqında heç bir məlumatımız yoxdur. Deməli bu bizim üçün sual işarəsidir. 400 baldan aşağı nəticə göstərənlərin sayıdan 400-dən yüksək bal göstərənlərin sayından çox olması. Gəlin baxaq. 400-dən aşağı bal toplayan 11 nəfər var. Bəs 400-dən yuxarısı nəfər var? Axı bunda bilmirik. Bilmədiyimiz bir şey heç vaxt bizə bəlli ola bilməz. Bizə dəqiq deyir. Yəni 100% bilək, amma biz bunu bilmirik. Deməli bu da bizim üçün sual işarəsi olacaq. 400-dən az bal toplayanların sayı. 400-dən kiçik bal toplayanları bilirik. 11 nəfərdir. Deməli bu bizim üçün bəlli idi. Buna plus qoya bilərəm. İmtahan suallarının asan olması. Vaxta heç bir məlumatımız yoxdur. Axı imtahan sualları asandır, çətindir. Neçə nəfər imtahan verib? Onu o zaman deyərik ki, bütün insanlar imtahandan keçsin. Axı biz neçə nəfərin imtahan verdiyi haqqında heç bir məlumatımız yoxdur. Deməli bu da bizim üçün də bu plus bu. Buranın plusuydu. İmtahan suallarının nə sayı haqqında heç bir məlumatımız yoxdur. İmtahanda yüksək nəticə göstərənlərin sayı bu haqqında da yenə heç bir məlumatımız yoxdur. Yəni imtahanda yüksək bal göstərən neçə nəfər var? Xo, bunu bilmirsiniz. Deməli bu da bizim üçün sual işarəsidir. Deməli nələri bilirik? Yalnız 3-ün doğru olduğunu bilirik. Bu sualımızda da doğru cavab olacaq B variantı, yalnız 3. Davam edirik növbəti bir suala. Keçirə, əksəriyyətimizin problem yaşadığı suallardan biri. Verilən hissələrin xeyalən birləşməsindən alınacaq fiquru seçin. Hal-hazırda biraz gözləyəcəm. Sizlərin rəy yazmağınızı gözləyirəm. Yəni siz rəydə öz fikrinizi yazın görə bu mövzuda bir çoxumuzda problem yaşadır, müstəvi təsəvvürlə bağlı bir mövzudur. Görək bu 4 hissə birləşəndə hansı cavab alınar. Biraz təsəvvür edək, daha sonra mən izahını göstərəcəm. Oğ, xəta gedə də rəylərə baxırıq. Hələ də bəzilərimiz yazıb, görüntü yaxşı deyil. Kimdəki görüntü yaxşı göstərmir? Ayarlar bölməsində o görüntünün keyfiyyətini orada 720-yə qədər qaldırın zəhmət olmasa. Yəni belə olduğu təqdirdə görüntü sizdə tam olaraq düzələcək. R-lərə baxaraq Y variantı var, D variantı var. B variantı var, hətta C variantı var. Hər tip cavab var. Ə bütün variantları tapmışıq. Yenə bir nəfər yazdı, görüntü yaxşı deyil. Zəhmət olmasa öz telefonunuzda ayarlar bölməsindən interneti, yəni o görüntünün keyfiyyətini qaldırın, bu zaman düzələcək. Belə hansı istələrin xəyalən birləşməsindən alınacaq fiquru seçin. Gəlin əvvəlcə baxaq görək hansı istələri birləşdirəcək bunu. Bu görüntünü qaldıraq belə. Diqqətlə baxsa, bax Bu sağda dayanma, bu fiquru gətirirəm va bunun yanına bu vəziyyətdə yazıram. Olur belə bir fiqur. Bunu bunun yanına gətirib yazdığım təqdirdə belə bir şey olacaq. Burda gəldiyim fiquru da gətirib bu hissəyə yaza bilərəm. Bax bu fiquru, bu qırmızı ilə göstərdiyim fiquru gətirib onun yanına va və bu vəziyyətdə yazacağam. Təxminən belə. Və bu altdə trapesiyaya oxşar fiquru birləşdirəndə bu qədər böyük bir şey. Yəni siz bax bu hissələri Belə bir trapesiya formasında fiqur yarandı. Həmin onu gətirib bu hissədən qoysaq bu vəziyyətdə gətirib qoyduğumuz təqdirdə belə bir fiqur ortaya çıxır. Variantlarımızın da içərisində bu B variantına oxşur. Yəni diqqətlə baxasaz, görüntüdə olan fiqurumuz B variantıdır ki, bu hissəsində belə bir kvadrat boşluq yaranır. Görsüz diqqətlə baxsaz, bir dənə B variantımız qalıb. Bir də deyəcəm, göstərirəm son dəfə. Bu üçbucaqı gətirib birləşdirirsiniz bu hissəyə. Bura birləşdiyiniz formada bir trapesiya yaranır. Bu fiquru da gətirib bu hissədən yazacaqsınız. Bu hissəyə gətirib yazdığımız təqdirdə, daha sonra bu trapesiya formasında fiqurumuzu da gətirib bu üçbucaqla birləşdiyinə görə artıq bunun bu hissəsi düzdür. Əyri hissəsi, bax bu əyri hissə də gəlib bununla birləşir alt hissəsinü düzəldirik və bu hissəni də gətirib onu birləşdiririk. Yuxarıda belə bir fiqur alınır. Bu da bizim üçün bir dənə B variantında var. Doğru cavabımız olacaq B variantı. Davam edirik növbəti bir suala. Diqqətlə qulağasacağımız suallardan biridir. Ən çox problem yaşadığın suallardan biri olur və qəbulda da düşür abi, bu suallar. Diqqətlə baxaq bu suala. 4-dən 96-ya qədər ədədlərin yazılışında neçə 9 rəqəmindən istifadə olunur? Avalsa 4dan 96ya qədər deyir və 9 rəqəmi istifadə olunur. Gəlin ən sadə, hamının bildiyi, əksəriyyətimizin imtahanda etdiyi bir metoddan istifadə eləyəcəm. Sonra elmi izahından danışacam. Əksəriyyətimiz imtahanda nəyinir? Götürüb təkdə -tək sayır. Yəni yazır 4 və daha doğrusu 9 axtarırıqsa 4dan 96ya qədər bir intervalımız var. 9da var, 19da var, 29da var, 39da var, 49da var. 59-da var, 69-da var, 79-da var, 89-da 9 var, daha sonra 8 var, 90-da var, 91-də var, 92-də var, 93-də, 94-də, 95-də və 96-da. İndi doqquzları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 10, 11, 12, 13, 14, 15 və 16. Neçə dənə 9 oldu? 16 dənə 9 oldu. Doğru cavabı birbaşa götüb C variantı yaza bilərəm bu öz yerində. Bu bizim üçün əksəriyyətimizi yenə vurğulayıram. İmtahanda hazırladığım imtahanda tez yolla, daha doğrusu, gec yolla tək-tək yazı tapdığı bir şeydir. Ha, 16 dənə 9. Bəs məsələn, sənə deyəkdi ki, 4-dən məsələn deyirəm, mi ne qədər məhzada 9 var. Sən oturub bunu imtahanda hamısını tək-tək yaza bilməzsən axı. Bu sənin üçün nə qədər vaxt alacaq imtahanda? Bu xeyli vaxtımız alandır bir şeydir. İndi gəlin bunu çevirək qaydaya. Deməli tək-tək 9ları sayanda bildik ki 16 dənə cavab çıxdı. Bəs elmi formada necə tapacağıq? Elmi forması da budur. 1-dən 99-a qədər 20 20 dənə 9 var. 20 dənə 9 var. 1-dən 99-a qədər 20 dənə 9 var. İndi gəlin bu məntiqlə davam edək. Mənə də birdən 96-ya qədər deyir. Normalda 99-a qədər 20 dənə idi. Amma bu 96 dediyinə görə hansı 9-lar istifadə olunmayıb? 97-dəki bu 9 istifadə olunmayıb. 98-dəki bu 9 istifadə olunmub. 99-da 2 dənə 9 var. Bax bu 9-da istifadə olunmub. 97-nin 9-u, 98-in 9-u, 99-un və bu 9. 4 dənəsi istifadə olunmub. Deməli normalda 20 dənə 9 olmalıdı axı. 20-dən 4 çıxacam eləyicə 16. Deyirsiz ki, müəllim, bəs 8-dən neçə dənədir? 8-dən də 20 dənədir. 7-dən də 20 dənədir. 6-dan da də 20 dənədir. 5-dən də, 4-dən də, 3-dən də hamsından 20 dənə olmalıdır 1-dən 99-a qədər. Gəlin bax sualımızı dəyişək. Deyəcəm ki mən sizə 1-dən 300-ə qədər, 301-ə qədər neçə dənə 7 var? 1-dən 301-ə qədər neçə dənə 7 var? Sən bunu imtahanda təkcə tək yaza bilməzsən. Bayraq qayda dedi axı. Qayda amma belə yazasan. Deyəsən ki 1-dən 99-a qədər 20 dənə 7 var. Bu öz yerində. Sonra gələr 100-dən 199-a qədər Bu zaman yenə 20 dənə var. Bu dəfə gəlir 200-dən 299-a qədər. Yenə 20 dənə 7 var. 301-ə qədər deyirdə, mən 299-a qədəri yazdım. 299-dan sonra 1, 300 var, bir də 301 var. Burda 7-ni görə bilirsiz? Yox, 7-ni görə bilmirsən. Deməli neçədənə 7 oldu? 20-si burada, 20-si burada, 20-si də burada. Bunları cəmləysən eləyəcək 60 dənə olacaq 60 dənə. Baxaq çulay rəqəmlərdən nələrdən gedir? Söphət nələrə baxıb sonra bir dənə də sual deyəcəm. İndi bir dənəsini də baxıb keçəcəm. Başqa bir sual verək. Sualımızı bu formada quraq. Deyirəm ki, ə, məsələn, 1-dən 215-ə qədər neçə dənə 3 var? Neçədən üç var? 1-dən 215-ə qədər neçədən üç var deyirik? Dedik 1-dən 99-a qədər 20 dənə üç var. 100-dən 199-a qədər yenə 20 dənə üç var. Sən 215-i axtarırsan. Növbəti üç səmin üçün 203-də və 213-də olacaq. Yəni üçlər biri 200 üstəli biri də burada. İkilə də üç burada var. 20 20 və bu iki dənəni də toplayasan 20 + 20 + 2 eləcək 42. Deməli 42 dənə 3 var. Sonuncu bir nüansa da toxunacağıq, ədədin həmin rəqəmlə başlamasına. Bu isə biraz buna diqqət eləyəsiz. Bir dənə bu hissəsi sizi çaşdıra bilər. Bunu biləndən sonra gerisə çox rahatdır. Əgər verilən rəqəm yüzlük mərtəbədə qeyd olunursa, 20 yox, 120 olacaq. Baxın bu nə deməkdir. İndi belə bir sual verirəm. Deyirəm 1-dən 405-ə qədər neçə dənə 3 var? 1-dən 405-ə qədər neçə dənə 3 var? Bir dənə bu hissəsinə diqqətlə qulaq asın, çaşdırmamaq məqsədlidir. 1-dən 405-ə qədər neçə dənə 3 var? Biz normalda bilirik ki, 1-dən 99-a qədər, qədər, 20 qədər neçə dənə 3 var? Yeni 20 dənə. 100-dən 199-a qədər neçə dənə 3 var? Yenə 20 dənə. 200-dən 299-a qədər neçə dənə 3 var? Yenə 20 dənə. 300-dən 399-a qədər bu zaman 120 yazsansan, niyə 120? 20 sənin bildiklərində. Hə, 20 dənəsini bilirsən. Bəs o 100-dən çıxdı. 300-dən 399-a qədər hamısı 3-lə başlayır. 300 də 3-lə başlayır, 301 də 3-lə başlayır, 302 də, 303 də, 390 da, 391 də hamısı 3-lə başlayacaq. Yəni 100-lə orada ədəd var ki, 100-ü də 3-lə başlayır. Deməli bax bu verilən rəqəm Bunun yüzlük mərtəbəsində olarsa, bu zaman ehtiyatlı olmaq lazımdır. Bunu 120 kimi qəbul eləyəcək, əgər axıra qədər hamsından istifadə olunursa. 405-ə qədər deyir. Bir dənə də 403-dəki 3 bizə lazım olacaq. Vəsə. 20-si burada, 20-si burada, 20-si burada, 20-si burada. Bunları cəmləndə 180 eləyir. Bir dənə də 403-dəki 3 sənə lazımdır. 181. Doğru cavab burada olacaqdır 181. Rəy bölmələrinə baxıram, bəzilərimiz artıq sualın çətinliyindən şikayət edir. Biraz düşündürücü sualdır. Əgər e, axtarsanız YouTube üzərindən kitab səhifələnmə Emil Əlizadə belə bir video axtarsanız, əvvəllər də kanalda paylaşdığım bir dərs var. Kitab səhifələnməsi haqqında da bir çox nüanslara e, toxunmuşdum. Davam edək. İnanıram ki, artıq bu sualı hər birimiz başa düşdük. Keçirə növbəti bir suala. Bastımıza çıxa biləcək cədvəllərlə bağlı bir sualdır. Biraz keçildirəm buranı. Görenti getdi. Deməli, aşağıdakı cədvəldə ağ xanalarda 1-dən 10-a qədər, onda 1 də, onda daxil olmaqla nömrələr yazılır. Hər sətrə və hər sütuna yalnız 2 ədəd yazıla bilər. <coughs> Xanaların kənarında yazılan ədədlər həmin sətir və sütundakı hasili bildirir. Buna görə sual işarəsinin yerinə hansı ədəd olunmalıdır? Əvvəlcə bil bilək ki, sətir nədir, sütun nədir? Sütun bu bunlardır, yuxarıdan aşağı olanlar. Bunlar mənim üçün sütunlardır. Baş sətir ansı da orta məktəbdə belə bir anlayış var. Sətirdən sətirə keçmək. Gəlirdim bura, burdan sətirdən sətirə keçirdim, düşürdüm aşağıya. Bu formada davam eləyirdik. İndi sətirdən sətir anlayışına keçmək üçün deməli bax bu boş hissələri heç bir şey yaza bilmərik. Bunlarla işimiz yoxdur. Ən sadədən başlayaq. Burada ən rahat alınacaq ədəd 5-dir. 5i necə almaq olar? yalnız 1 vurulsun 5 kimi. Görək 1-i hara yazacağıq, 5-i hara yazacağıq. Ən sadəsi budur. 5-dən başlayacaq. Deməli 2 dənə həm sətirdə, həm sütunda 2 dənə ədəd yazmalıyıq. Bu sağda görünənlər və bu altdə görünənlər bunların hasilini bildirir. Yəni baxın. Mən bu 5 vur 1 ifadəsini yazmalıyəm. 5-i bura yazmaq istəsəm alınmayacaq. Çünki 5 burada olsa, sütun üzrə 5-i nəyə vurum ki, 7 versin? Ax alınmır belə bir şey yoxdur. 5-i yatırıp bura yazmaq istəsəm, sütun üzrə, yəni yuxarıdan aşağı 5-i nəyə vurum ki 4 versin? Bu da məndə alınmayacaq. Deməli 5-imizin yeri hökmən gəlir bura düşür. Bu öz yerində. Bu xanada olacaq 5. Bəs 1-i hara yazım? 1-i yatırıp bura yazmaq istəsəm, 1-i nəyə vuram da 27 edir? 27-yə. Ancaq 27-yə vurmalıyam da, çünki hər sütunda 2 dənə ədəd yazmalıyam. Burada hadisə bilirəm 27 yazmalıyam. Şərt deyir ki, 10-a qədər ədəd yaz. Deməli biz bura heç üb, bir yaza bilmərik. 1 yazaq, gərək bunların hansısa bir dənəsi 27 -də olsun. Bu ödəməz. Deməli bu 1 deyil. 1 budur. Bu sətrdə artıq 2 dənə xana, ikisini də bildinsə bax bunu qarala. Bura artıq heç nə yaza bilməzsən, çünki hər sətrə 2 dənəsi yazılmalıdır. 5-i nəyə vuran da 35 edir? 7-yə. Tutaq ki, bax 7-ni bura yazdım. 7-ni nəyə sə vurub 80 ala bilmərəm axı. 7 heçcür 80-ə bölünmür. Deməli bura 7 yazmaq olmaz. Uxanadır, Gətiribə, bura böl xs xanadır. Bura da 7 yaza bilməzsən. Gətir baş bura yaz 7-ni. 7-ni bura yazsam, sətir üzrə baxacam. 7-nin nəyə vurum ki 24 ələsin? Belə bir ədəd də yoxdur. Yəni 7-nin də nəyə sə vurub 24 ala bilmərəm. Məcburam 7-ni gətirəm bura yazım. Bu da öz yerində. Ha, qəşəng, əla. Davam edirəm. Sətir üzrə baxacağındə Bu 7-ni nəyə vursan 21 alarsan? Yalnız 3-ə. İndi 3-ü bura yazsan, əgər 7 də vur 3 21 verir də sənə. 3-ü bura yazmaq istəsən, sütunun üzərinə bax, ba yuxarıdan aşağıya bax. 1 x 3 sənə 4 verməz ax, 1 3 vuran 3 verməlidir. Deməli 3-ün yerin sən səhv yazmısan. 3-ü bura yaza bilməzsən. 3-ü yətləb bura yazmalıyıq. 3 vurur yeddi 21 verir. Hə bu da əla. Bunu da bildisə bura da heç bir rəqəm yazmaq olmaz. Sətir və sütunda iki dənə dəd olmalıdır. 3 bu. Artıq sual işarəsinin yeri çox rahatlıqla tapıldı ki 9 olmalıdır. Yəni 3-ü nəyə vurum ki 27 versin? Sualın yerində hər hansı bir ədəd olmalıdır da, orada 9 yazmaq lazımdır. 9 vurursam 3 bizə 27 verəcək. Baxıraq rəillərə. Hələ ki sakitcilikdir. Ümid edirəm ki rəillərdə Yəni sualın cavabını tapa bilmişik. Davam edirik. Maraqlı suallardan biri daha. Riyazi bir məsələdir. Bu sualda diqqət etməlisiniz. Diqqətlə baxaq. Yeşikdə qırmızı və təhrai toplar var. Topların bəziləri zolaqlı, bəziləri sayadır. Qırmızı toplar təhrai toplardan 3 dəfə çoxdur. Zolaqlı qırmızı toplar saya qırmızı toplardan 2 dəfə çoxdur. Uşaq təsadüfi seçsə yeşikdən saya qırmızı top götürmə ehtimalı neçə faizdir? Şərt mürəkkəb görünür, amma biz şərti sadələşdirəcəyik. Deməli, yeşikdə 2 tip top var. Baxın, mərhələ-mərhələ gedək. Qırmızı var, səhrəyi var. Və yazınam, qırmızı toplar və səhrəyi toplar öz yerində. 2 tip topumuz var. Topların bəziləri zolaqlıdır, bəziləri sadə. Əla. Yəni bəziləri zolaqlıdır, bəziləri də zolaqlı deyil. Boş, adi standart rəngdə. Qırmızı toplar Səhrai toplardan 3 dəfə çoxdur. Bax sən səhrai x istə. Səhrai x də. Qırmızı bundan 3 dəfə çoxdur deyəndə, yəni nəyin əzədə tutur? Qırmızı olacaq 3x. Nə anlarım ki, bu hissə sayıldındır. Qırmızı oldu 3x. Zolaqlı qırmızı toplar, saya qırmızı toplardan 2 dəfə çoxdur. Bax toplar ya zolaqlı olmalıdı, ya saya olmalıdı. Yəni 2 dənə kriteriya var. Ya zolaqlıdır, ya zolaqsız. İndi deyir ki, Zolaqlı qırmızı toplar, saya qırmızı toplardan 2 dəfə çoxdur. Bax bu qırmızı topu özün 2 hissəyə böləcəm. Zolaqlı və zolaqsız. Bunların da biri-obrisindən 2 dəfə çoxdur. Bax bu saya toplar olsun, bu da zolaqlı. Bu da oldu zolaqlı. Sayaların sayı x qədərdirsə, sayaların sayı x qədərdirsə, zolaqlıların sayı 2x qədərdir. Biri-obrisindən 2 dəfə çoxdur da, düzdür? bu x issə bu da olacaq 2x cəmlərinə baxaq x ilə 2x-in cəmi həqiqətən 3x-i verir görürəm ki hə həqiqətən də 3x verir deməli yeşildən sayar qırmızı top götürmək ehtimalı ehtimal nəzəriyyəsi haqqında danışmışıq ehtimal bütün halların bax sənə lazım olan halların lazım olanın bütün hala nisbətidir bütün hala nisbəti indi gəlin baxaq bizə nə istəyir sayar qırmızı top götürmə ehtimalı sayar qırmızının Ümumi sayı nə qədər? X-kədər. Bura yazsasan X. Lazım olan sayı qırmızı. Lo da X-kədərdir. Məxrəcə bütün topların sayını yazsasan 3X-kədər qırmızı, X-kədər də çəhrayı top var. Yəni 3X+X qədər top var. Bu da eləyir. X bölünsün 4X. Bunu ixtisar etsək 1/4 eləyir bunda səndən faizə çevirmək istəyir axı 100-ə vurmalısan. Burasısın, yüzə edəcək 25%. Faiz. Sualımız bir az çətindir sualdır, amma doğru cavabımız oldu C variantı 25. Qısaca deyib sonra da rəqəm üzərindən izah eləyəcəm. Deməli iki tip topumuz var, çəhrayı top və qırmızı top. Çəhrayı toplara x yazsaq, qırmızı ondan 3 dəfə çoxdur axı. Qırmızı olacaq 3x qədər. Bu öz yerində. Qırmızı da özü iki hissiyə bölür. Zolaqlı ilə saya toplara bölünür. Sayaların sayı zolaqlıdan 2 dəfə azdır. Yəni sayaya x yazsaq, zolaqlı 2x olur. Gəlin bir yoxlayaq. 2x ilə x-i toplasaydık 3x eləyir. Həqiqətində görəcəyik ki, 3x qırmızı topa çadır. İndi bir təsadüfi seçilən topun saya qırmızı olması. Sayaların sayı burada x-dir. Kəsrin sürətinə x yazırsan, məxrəcə isə qırmızı ilə çəhrayının sayı. Çünki mən təsadüfi bir top seçirəmsə qırmızı və çəhrayının cəmindən seçməliyəm. Doğru cavabımız olacaq 25. İndi bunu bir dənə də sadə formaya gətiririk. 2 dənə topumuz var, qırmızı və çəhray. çəhrayı. Çəhrayı qırmızından 3 dəfə azdır. Çəhrayıya 25 dənə desəm, nə ürəyiniz istir rəqəm qoya bilərsiniz, fərq etmir. 25 çəhrayı topum var. Qırmızı bundan 3 dəfə çoxdusa qırmızının sayı olar 75. İndi Bu qırmızı top iki hissiyə bölünür sayalara və zolaqlılara. Biri obrisindən 2 dəfə çoxdur. Biri sayalar x, o biri də 2x-dir. Buna x deyib, buna 2x deyə bilərsən. x + 2x = 75 tənliyindən 3x 75, x 25 tapacaqsan. Deməli, sayaların sayı olur 25 dənə, zolaqlıların da sayı olur 2 vurur 25, yəni 50 dənə. Bu da öz yerində. Burasını bildik qiymət qoymağa çalışır. 75 dənə topun 25-i sayda, 50-si 75. İndi deyir ki, təsadüf üzrə olan topun sayda qırmızı olma ehtimalı. Bütün toplar nə qədərdir? 75-i qırmızı, 25-i çəhrayı olmaqla 100 dənə top var. Bütün toplar məxrəcdə yazılır. 100. Sayda topların sayına qədərdir. 25 dənə. Onu da sürətlə yazırsan. %25. Faizə də çevirmək üçün bunu 100-ə vurasan. İxtisar edəndə qalır 25. Doğru cavabımız olur C variantı. Tamadirey növbəti bir suala. Baxaq görək bu sualı rəylərdə kimlər doğru yaza bilər. 7-ci sual. Rebus bilməcisidir. Yenidən qarşınıza çıxa bilər. Çox diqqətli olmalısınız. Baxaq rəy hissəsini gözləyirik. 6315 8-dən 32 almaq lazımdır. Qeyd edim ki, ox, aşağıya doğru getdikdə başqa iş görür, yuxarıya doğru getdikdə tamamilə başqa bir iş görür. Bəzilərimiz yenə yazılıb görünmür, görünmür yazanlar zəhmət olmasa öz internetinizdə orada görüntünü daha da 720 hissəsinə qaldırın. Yəni siz də görüntünün keyfiyyətini aşağı internetinizdə 6315 və 8-dən 32 almaq lazımdır. Artıq çox vaxtımız olmadığına görə sizin də çox vaxtınız olmadığı üçün mən birbaşa cavaba keçəcəm. Oxumuz aşağıya doğru gedirsə, böləcək. Yəni bu 6-nı 3-ə bölür, eləyir, burada bölmə işarəsidir. 6-nı 3-ə böləndə nə eləyir? 2. İki. 2-ni vuracam 10-a. 2-ni 10-a vuranda 20. 20-ni bölürəm 5-ə. 4. 4-ü vururam 8-ə, 32. Bir də sağ tərəfdən deyəcəyəm. 21-i 7-yə bölürsüz. Bax bu 21-i 7-yə bölürsüz, elə 3. 3-ü yuxarıdakı 4-ə vurursuz. 12. 12-ni 6-ya bölürsüz. 2. 2-ni də cavursuz 6. İndi cavabı tapar. Əvvəlcə bölməliyəm. 25-i 5-ə böləndə 5. 5-i 6-ya vurdum, 30. 30-u 10-a böldüm, 3. 3-ü də 2-yə vurdum, 6. Doğru cavab olacaq altı. Bir də hesablayaq, nəsa mexaniki səhv etməyək. 25-i 5-ə böləndə 5, 5-i 6-ya vurduq 30, 30-u 10-a böldük, 3, 3-ü də 2-yə vurduq 6-a. Doğru cavabımız oldu B variantı 6. Bəzi dərnəmləri yazıb ixtisar etməklə nə ilə vurmada ixtisar anlayışın? ədəb bilərik. Yəni kəsin sürəti ilə marxəcin ixtisar edirik. 8-ci sual qəbulda yenidən qarşımıza çıxa biləcək suallardan biridir. Yəni bir neçə dəfə ə, qəbulda olub bunun oxşarı suallar. Belə bir şəkil verilir, çox diqqətli olmalısınız. Sağ tərəfdə rəqəmlər var. Burada ölçülər rol oynayır. Yəni 1 santimetrlik parçalar var, 2 santimetrlik parçalar var, 3 santimetrlik parçalar var. Bunlara baxmaq lazımdır. 1 santimetrlik parçalara sayaq. Və burdan başlayacağam. 1 santimetr budur. Bir xətti 1 santimetr kimi qəbul edirəm. Bu nə qədərdir ölçüsü? 1 santimetr. Bir dənəsi bu. Davam edirik. Növbəti 1 santimetrlik parça burdadır. 2 dənə, növbəti burdadır 3 dənə, növbəti burdadır 4 dənə, 5, davam edirik. 6-cı, 7-ci, 8-ci, 9-cu, davam edəcək. Burda 10-cu, burda da 11-incini görə bilərik. 11 dənə 1 santimetr ölçüsündə parça var. Deməli ilk görüntüdə olan 1 santimetr ölçüsündə olan parçaların sayıdır. Bunu tapdıq. İndi qələmimizi dəyişir başqa bir rəngə. 2 santimetr ölçüsündəkilərə baxaq. Ba, bu hissəni görürsüz 2 santimetrlikdir. 1-dənə, ikincisi budur, davam etsək, üçüncüsu budur, dördüncüsü, beşincisi, altıncısı. Buyur, dinləsiz. Deməli, bu 7 rəqəmi 2 santimetr ölçüsündəki parçaların sayını göstərir. Bu da 2 santimetrdə. Sonra başqa bir rəngdən istifadə edək. 3 santimetrlik parçalara baxırsınız. Bax, bir dənəsi burda, 1. Davam edək. İkincisi burda, üçüncüsi burda. 3 üç santimetrlidir. Dördüncüsü və beşincisi. 5 rəqəmi 3 santimetr ölçüsündəki parçaları göstərir. Deməli bu 3 santimetrlidir. Və avtomatik də belə iki növdə yəqin ki 4 santimetrlik parçalar olacaq. Bunu hansı rəngləm göstərək? Belə bir rəngləm. 4 santimetrliyin biri burdadır, biri burdadır və o biri də burdadır. İndi aşağıda həmin məntiqlə davam edəcəyəm. Əvvəlcə 1 santimetr ölçüsündə olanları tapaq. 1 santimetr. Və burdan başlayacam. 1 santimetr olan. Və bir dənə gedək, davam edək. Şində davam edək. 3-cü, 4-cü, 5-ci gözümüzdən inşallah ki, nəsə qaçmayacaq. 6-cı, 7-ci, 8-ci, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. Hər bir şeyə mən də doğru saydıq. 19 dənə 1 santimetrlik parçamız var. Əvvəlcə deməli 19 rəqəmi yazılmalıdır. 19 rəqəmi yazılmayan B variantımız getdi. C variantımız getdi. A variantda da görürük ki 19 yazılır. Sonra nəyi saymalıyıq? 2 santimetr ölçüsündəkiləri. Yəni 2 santimetr ölçüsündəkilərə başlayırıq. Bax bu hissədən sağ istiqamətlə başlayıram saymağa. Birincisi burada 1 2 üçüncüsü dördüncüsü beşincisi altıncısı yedincisi desən 7 dənadır. Bir də baxaq gözümüzdən. İnşallah ki nəsə qaçmadı. Bu hissədən belə gedirik. Birincisi burdadır. İkincisi burda, üçüncüsü burda. Dördüncüsü, beşincisi bilsə də altıncısı. Görəsən mən özüm verəm burdur. 2 dəfə sayıram, yeddinci. So, 7 dənəsi oldu. Deməli növbəti rəqəmmiz olacaq 7. Yedi. Bura da 7-ni yazırıq. So, ə deməli bu da olacaq 7. Əgər gözümdən nə isə qaçırtmadımsa, rəydə 1-dən 3 nəfər 8 yazır. Hə, dəli, bəli, bəli. bəli. Görürsüz, gözümüzdən qaçıb. Bu yuxarıda da bir dənəsi var. Burada 8-ci yazılmalıdır. Rəylərdə yazırlar, sağ olsunlar. Hə, insanım, mən də səf eləyə bilərəm, səf yoxdur. Daha doğrusu, gözümdən qaçıb dəri. Yəni, bunlar biraz göz yoran suallardır. Deməli, bu da olacaq 8. 8 dənə də budusa D variantımız da getdik qaldı 2 dənəsi. Və nəhayət, inşallah, bu dəfə səf eləməyəcəyəm 3 sm ölçüsündəki parçaları sayırıq. Baxaq, burada bu 3 sm deyil, bu hissədə Birincisi, içidir budur. 1. İkincisidir budur. Üçüncüsü burdadır. Dördüncüsü burdadır. Beşincisi burdadır. Bu dəfə düz saydım. Ümid edirəm bu dəfə düz saydım. Bir daha son dəfə təkrarlayacağam. Bu sağ tərəfdə 4 sm-dir. Bu da 4 sm-dir. Bu da 4dür. Birincisi budur. İkincisi burdadır. Üçüncüsü burda, dördüncüsü və beşincisi. Deməli, növbəti də 5 olmalıdır. 19, 8 və 5. Bundan da E variantını səs çıxardırıq, qalır bircədənə A variantı. Yəni artıq testimizin məğzini bildik, qəbul da. Yenidən qarşımıza çıxsa, inanıram ki, bunu daha yaza biləcəyik. Keçirik başqa bir suala, 9-cu sual. Ə, əvvəlki canlıların hər birində bu haqda danışmışam, ona görə bir daha diqqətli olun bu suala, yenə toxunacağıq. Gəbulların əsas suallarından biri budur. Fotoşki adlanan hissə. Görürsüz, şərt deyir ki, 1-dən 5-ə qədər ədədləri elə yerləşdirsək ki, bu böyükdür, kiçikdir şərtlərinin hər birinə əməl edilsin. Və bizdə artıq heç bir rəqəm yoxdur, gözümüz yorulur, amma bir ardıcıllıq anlayışı var. Bax, gündəmə gəlsin ardıcıl olan hissəni. Biraz gözünüzü yorursa belə ardıcıl olan bir hissə seçməlisiniz ki, 5 dənə xana bir-birinin ardınca getsin, yaxud 4 dənə. Məsələn, diqqətlə baxsak, artıq mən buranı görə bildim. 1-ci xana, 2-ci xana, 3-cü, 4-cü və 5-ci. Bir-birinin ardınca gedir. Baxın, yəni bax bundan böyük budur. Bu simvoldan böyük bura var, burdan böyük bu var, burdan da böyük bu var. Bu 5 dənə ardıcılığa həqiqətən 1 2 3 4 5-i yazmalısan. Bura 1 yazmalısan, bura 2 yazmalısan, bura 3 yazmalısan, bura 4 yazmalısan, bura da 5-i yazmalısan. Ha, bu bunlar həqiqmən olmalıdı. İndi davam eləyəcəyik görək başqa nədən istifadə eləyəcək. Yenə ardıcıllıqdır. Bax bu 3-dən böyük budur, bundan da böyük budur. Nəyə yazmalıyam? 3-dən böyük bura həqiqmən 4 dört yazmalıyam. 4-dən də böyük. Bura 5 yazmalıyam. Olacaq bu qayda da. Bir də deyirəm, niyə 1 2 3 4 5 yazdım? Məsələn, Bura sən yazsan, 2 yazsan, 2-dən böyük üç, 3, 3-dən böyük dört, 4, 4-dən böyük yazasan. 5 yazasan. 5-dən böyük artı sənə indi ifadə yoxdur. Yaхуд başqa bir qiymət yazsan yerə ödəməyəcək. Məcbursan deməli bura 1, bura 2, bura 3, bura 4, bura da 5-i yazasan. Ardıcıl formada bu qədər. 3-dən böyük bura 4 yazassam, bura da 5-i yazassam. Ha, hə, bu da öz yerində. İndi davam edək görək. Bax bu hissəyə mən 5 yazmaq var. 3-lən 4 var. Bura 5 yaza bilərəm? Yox, 5-dən böyük yoxdur. Bu sətrin bəs 5-i hara yazar? 5-i mən bura yazmaq istəsəm 5-dən böyük əlimdə heç nə yoxdur. Deməli mən məcburam 5-i bura yazam. Bu sətir üzrə 5 bura düşməlidir. Yenə deyilir ki, bura 5 yaza bilməli, çünki 5-dən böyük ifadə yuxarıya yazılmalıdı, bura da 5 yaza bilməliyik, 5-dən yuxarıya ifadə yazılmalıdır. Daha sonra sətir üzrə baxsaq, yəni bu sətirə baxsaq, 3, 4, 5 var. Nə yoxdur? 1-nə 2. Mən də bura 1 yaza bilmərəm. Niyə? Çünki burdakından böyük olmalıdı. 1 axı heçnədən böyük deyil. Deməli sən bura 1 yaza bilməzsən. Məcbursan buna 2 yazasan, bu da olsun 1 ə əla bu sətri tamamladı. Gəldik bura. 2-dən böyükdür, yalnız 1-dən. Deməli bura da hökmən 1 yazmalısan. 2 1-dən böyükdür. Bunu da yazdıq. İndi bax bu sətri tamamlamağa çalışacağam. 1 var, 4 var, 5 var. Nə yoxdur? 2 ilə 3 yoxdur. Ardıcıllığa baxın, bundan böyük budur. Deməli sən bura götürüb əvvəlcə bu hissəyə 2 yazmalısan, buna da 3 yazmalısan. Bunu da tamamladık. Bu hissədən də getdi. Daha sonra yenə düzümüzdə nəsə sataşmalıdı, hardansa bir kömək almalıdı. Gələ bax o köməyi almağa. Bax bu nöqtə qırmızı ilə işarələdiyim. 1 ola bilməz çünki sətirdə 1 var. 2 ola bilməz çünki sətirdə 2 var. 3 ola bilməz çünki sütunda, yəni yuxarıdan aşağıda 3 var. 5 də ola bilməz. Deməli nə olmalıdı? Yalnız 4 olmalıdı. Bura da gətirib 4-ü yaza biləcənsən. 4düsə 4-dən böyük nə olmalıdı? 5 getirib bura da 5-i yazdım. Əla, 1 2 4 5 var bu sətirdə. Tamamdır. Burada da olmayan 3 də. 3-ü də yazdım. İndi sətir üzrə bitdi işimiz. Keçirik aşağıdakı sütun üzrə. Yuxarıdan aşağıya doğru bu sütunu tamamlamalıyıq. 1 var, 2 var, 3 var. Nə yoxdur? 4-lə 5. Sən bura 5 yaza bilməzsən, çünki 5 yazsan burada təkrarlanma olacaq. Deməli, bu B5 deyil. B-ni sökmən olacaq. 4 buranda tamamladık. Cəssə görə bu sütun bizə kömək eləyir. 1 4 5 var. 2-nə 3 yoxdur. Hələ ki bura 2 də yaza bilərəm, 3 də yaza bilərəm. Deməli bunu hələ boş saxlayıram. Keçə bura. Bu 1 ola bilməz, 2 ola bilməz, 4 ola bilməz, 5 ola bilməz. Çünki sütunda 1 2 var, 1 2 5 var, sətirdə də 4 var. Deməli amız oldu, hökmən 3. Bura da oldu. 3 4 5 var. Nə yoxdur? 1-nə 2 yoxdur. Bax bu sətiri üzrə. 3 4 5 var 1-nə 2 yoxdur. 1-i bura yaza bilməsan, çünki sütunda 1 var. Məcbursan bura 2 yazasan, bura da 1-i yazasan. Artıq verilmiş fotoşkinin hamısını doldura bildik. İndi A B C D E hərflərini ərtmə sırası ilə düz. Əvvəlcə A hərfinin simvolu A-nı 3dür. Artma sırası ilə dediyinə görə əvvəlcə D gəlməlidir. Yəni belə yazacaq. D Daha sonra Y gəlməlidir. Daha sonra A gəlməlidir, çünki 3dür. Daha sonra B gəlməlidir və daha sonra C gəlməlidir. Bu formada yazdım. Yenə deyirəm, ən az rəqəm hansındadır? D-da. Yəni 1-də. Deməli əvvəlcə D gəlir. Sonra 2 hansıdır? Y. Deməli ikinci Y gəlir. Sonra 3 rəqəmi 3A üç üçün keçərlidir. Deməli A gəlməlidir. Sonra 4 rəqəmi B gəlməlidir. Daha sonra 5 rəqəmi C gəlməlidir. Bu formada davam eləyə bilərik. D, E, A, B və C imtahanda təbii ki, bunları kodlarla, yəni rəqəmlərlə verir. Biz isə sadəcə hərflər kimi baxdıq. D, E, A, B və C seçmə ifadə etdik. İndi amma hələ bunu daha başa düşə bilərik. Keçirək növbəti bir suala. Hansı il? Alma və armud yığımı arasındakı fərq 5970 kq olub. Bəzilərimiz bu sual qarşısına çıxan da ilişir. Nəyə görə ilişir? Diqqət etmək lazımdır. Qrafiklər fərqli-fərqli çəkilərlə verilib. Bu sentnerdə, bu kq-da diqqətli olmaq lazımdır. Sentner nədir? kq nədir? Bunları dəyiş. 1 sentnerimiz 100 kq-dır. 1 sentner is kilogram. Bunu bilməliyik. İndi hansı ildə fərq 5970 olub? Məsəl üçün, burdakı sentiner 30dur. Kilograma çevirsək 30u vuracağıq 100ə. Çünki 1 sentiner 100 kq-dır axı. 3000 2001-ci ildə bu da olub 60 kq. 3000-dən 60 çıxanda 5970 ala bilmərəm. Deməli 2001 mənim üçün lazım olan il deyil. 2000 variantla gedək, daha tez tapaq. 2007-ci ilə baxırıq. 2007-ci ildə qrafik hansını göstərir? Kəsişməyə baxın, 20-ni göstərir. 20 sent nədir? 20-ni tez vuraq 100-ə, eləyəcək 2000 kq. 2000, 2007-ci ildə bəs armud nə qədərdi? 40 kq. Nəngərlə çıxanda 1960 verəcək bizə. Bu da bizə lazım olan çəki deyil, 5970 lazım idi bizə. Deməli bu da bizə hesablamada kömək edən bir şey deyil. 2007 də getdi. Keçən 2005-ci ilə, 2005-ci ildə 50 sent nə idi? Yəni 5000 kqmdır. 2005-də bu da 60 idi. 5000-dən 60 çıxanda yenə yəni 5970 eləmir. Bu da bizə kömək deyil. Bu da getdi. 2006-cı ilə baxsanız ha babu bizə çəkmək olacaq. 2006-cı ildə alma neçə sentnerdir? Qrafikə baxın 2006-cı iləyə yəni qrafikə. 60 sentnerdə 60-ı vuraq 100-ə bizə verəcək 6000. 6000 kq deməkdir. 6000 kq alma yığılıb. 2006-cı ildə nə qədər armud yığılıb? Bax bu kq-la ndır, bu sentnerlə ndir ölçülərə. Yenə deyirəm diqqət etmək lazımdır. 2006-cı ildə 30 kq alma yığılıb. 66000-dən 30-u çıxanda 5970 cavabını ala bilərik. Deməli bizdən də istənilən buydu hansı ildə 5970 alınıb? 2006-cı ildə. Davam edək növbəti bir sual ardıcıllıqla bağlı bir sualdır. Bunu da mən izah eləyəcəm. Ümumiyyətlə bir ardıcıllıq qarşınıza çıxsa həmişə ilk etməli olduğunuz hissə artma və azalmasın yazmaqdır. 32-dən 36-nı necə almaq deyə onlar deyə bir sual versəm, inanıram ki, hərbiniz deyəsiz üzərinə 4 gəlməklə. 36-dan 18 necə almaq olar? İnanıram ki, buna da deyirsiz ki, 2-yə böldük. 18-dən 24-ü necə alırıq? Bu zamanda deyirsiz ki, 6 gəldi. İndi prosesə baxırıq. 4 gəlir, 2-yə bölür, 6 gəlir. İndi 24-dən 28 almaq üçün yenə 4 gəldi. 28-dən 14 almaq üçün 2-yə böldü, sonra 6 gəldi. 4 gəlir, 2-yə bölür, 6 gəlir. Davam etsək, 20-dən 24 almaq üçün 4 gəlir. Sonra 2-yə bölür, daha sonra 6 gəlir. Görürsüz axıra qədər eyni mantiqdə. Qəbul imtahanında da belə suallar qarşınıza çıxacaq. Buna görə diqqətli olun, həmişə bir ardıcılığa üzərində artmasın və azalmasın mütləq qeyd edin. Bunu qeyd etdiyiniz təqdirdə sualı çox rahatlıqla tapa bilərsiz. İndiki işimiz nə deməlidir? 4 gəlməliyi, 18-in üstünə 4 gəldik, olacaq 22. Sonra 2-yə böləcəyik, eləcək 11. Sonra da 6 gələcək, eləyəcək 17. 22-ci 11 və 17. Doğru cavabımız olacaq D variantı. Bəzilərimiz də deyəcək ki, mən bunu qruplaşdırma ilə ölmüşəm, qruplaşdırma ilə deyə bilərsiniz. Sadəcə iç verdiriş həmişə amma həmişə artma azalmanı yerinə qoymaqdır. Davam edək başqa bir suala. Qrafik bəzilərimizin yaralı yerlərindən biridir. Amma bu saat da qrafikdə diqqət eləyək. Suyu ilə dolu hovuzun boşalma qrafiki verilib. Dolu hovuz neçə dəqiqəyə boşalır? Baxıraq. Zaman üzrə qrafik budur. 0-cı zamanda suyun nə qədər həcmi var? 560 kubmetr. Kəsişməyə baxaq. Dəqiqə üzrə 1 dəqiqə keçdi. Nə qədər qaldı? 520. 1 dəqiqə ərzində hovuzdan 40 kubmetr su axıb getdi. Tənasıbi belə quracağıq. 1 dəqiqəyə 40 kubdursa, x dəqiqə dolu hovuz deyir. Dolu hovuzumuz nə qədər tutur? 560. X dəqiqə 560dır. Çarpaz formada vuracağıq. 40 vurulsun x bərabərdir 560. Burdan bu 40-la da 560-ı ixtisar eləsək x bərabərdir 14. 14 dəqiqə ərzində tam olaraq boşalır. Doğru cavabımız olacaq C variantı buna da inanıram ki, əksəriyyətimiz başa düşdü. Bir daha qısaca deyib keçəcəm, çox vaxtınızı almaq istəmirəm növbətə suallar, Allah lazımlı suallar var qarşıda. Deməli, 0-cı zamanda hovuz 560 kubmetr sudur. Ha, bu öz yerində. 1 dəqiqə sonra, keçən 1 dəqiqədə baxırsız buna. 1 dəqiqə sonra bunun tərkibində 520 kubmetr qaldı. Yəni 40 kubmetr axdı getdi. 520-dən ədətdə 560-dan 520-yə qədər düşdü. Deməli 40 kubmetrə gedib. 1 dəqiqəyə 40 kubmetrdirsə, x dəqiqə bi 12 çütlə, yəni 560 kubmetr olmalıdır. Tənasıbə həll eləyib cavabı tapa bilərik. Keçək başqa bir suala, baxaq. Hə, analogiya ilə bağlı bir sualdır. Bunu siz yazsaz, daha yaxşı baxaq görəy rəylərdə. Kim yazacaq? Məntiqə əlaqəli sə analoji variantı seçin. Buyurun, siz seçin. Məndə vaxta qədər rəylərə baxım. Rəylərdə xoş rəylər var. Cavablara baxırıq. Əksəriyyət artıq bu sualda tapdığına görə deyildi ki, Fərid tamamilə başqa bir cavab tapdı, E variantı. Cihaz, kompüter, monitor. Cihaz bütöv addır. Cihazlardan biri kompüterdir, kompüterin də monitoru olur deyəcək. Mətnlərdən biri cümlədir deyə bilməli axı. Bitkilərdən biri ağaçdır, ağacın da yarpağı olur. Doğru cavabımız olacaq B variantı. Bir daha vurğuluyoruz. Cihazlardan biri kompüterdə, kompüterdə də monitor olur. Bitkilərdən biri ağaçdır, ağaçda da yarpaq olur. Doğru cavab olur B variantı. İnanırsınız, AMC qəbul imtahanında analogiyayla bağlı bir problem olmayacaq. Fərid sənə də aittir. Davam edirik, növbəti bir suala keçirik. Bir mətn yarar artıq. Çəməkli formada yazacağıq bu mətni. Kompüter mağazasında Gün ərzində fərqli modellərdən Acer, HP, Dell və Toshiba olan 348 16 GB aparativ yaddaşa malik 4 kompüter satıldı. Sənan Babək, Aydın və Aytənin aldığı bu kompüterlər bunu qaldıraq, mənim görünütüm budur. Çox da lazım deyil. Kompüterlərin mağazada qiymətləri 400, 560, 600 və 680 manat idi. İndi gəlin məbura əvəzi yazaq. Deməli, bunları alanlardan biri Səman'dır, biri Babəkdir, biri Aydındır. O biri də Aitandır. Yazıram bura da Aitan. Burda bir markalar yazacağam. Olsun markalar. HP. Daha sonra qiymətləri var. Burda nöqtələrlə qiymətləri göstərəcəm. Bir də bu hissə də onların yadlaş yaddaşı. Düzdür? operativ yaddaşları. Ən baha qiymətə satılan kompüterin Aydının aldığı Dell-in operativ yaddaşı 8 GB deyil. Və cümləyə baxın. Ən baha qiymətə satılan kompüterin, sonra da deyir Aydının aldığı Dell. Deməli Aydın marka cəhtdən Dell-i alıb. Yazdıq Dell. Bu qette də yerə tapdıq. Və ən baha qiyməti hansıdır? 680 manat. Deməli Aydın bunu 680 manat alıb və bunun yaddaşı 8 deyil. Əla. 8 olmasın. Məəyyən edərəm tapdıq. Modelin adı ilə alıcısının adı eyni hərflə başlayan kompüterin operativ yaddaşı. Ən az olmasa da hələ ki, şərtin arxasına getmir. Birinci baxaq. Model adı ilə kompüterin adı eyni hərflə başlamalıdır. Bu ancaq HP ilə başlayır. H ilə başlayan bir insan yoxdur. Toshiba T ilə başlayır. T ilə də başlayan bir insan yoxdur. Amma Acer və Aydın Ayten anlayışı var ama Aydın'ı tapmışıkça Aydın değil de. Demeli Ayten'den gelir söhbet ve onun kompüteri esirdi. Yazdık bura esir. Ee, ki bunun operativ yaddaşı en az olmasa da deliğin ve 600 manata senan aldığından operatif operativ yaddaşından azdır. Bak gelin bakar. Deliğin ve 600 manata Sena'nın aldığı kompüterin. Demeli bu senan öz kompüterin 600 manata alıp getirip burada yazacak 600 manat. bir də deyək baş hərfləri eyni olan Aytana Master-də. Bunu deyək, Aytana düşdü Eser. Ha, hə, öz yerində. Sən on da deməli 600 manatı alıb. Ha, hə, bunu da bilirik. Bir də deyir ki, bu operativ yaddaş cəhtdən ən az deyil, ən az deyil. Amma bundan daha yaxşı 2 dənə kompüter var. Dilə 600 manatlı kompüter bundan daha yaxşıdır. Ən az deyil, 2 deyil və özündən də yaxşı 2 dənəsi var. Deməli bunun yaddaşı 4 imiş. Eserin yaddaşı olacaq 4. Babək aldığı HP, Babək HP-ni alıb, gətirib bura yazdığı HP. Q ə, qiyməti günə üzünə satılan kompüterlərin orta qiymətinə bərabərdir. Kompüterlərin orta qiymətini tapmaq üçün 400-ü, 560-ı, 600 -ü və 680-i toplayacağıq, 4 dənəsini. Və saya, yəni 4-ə böləcəyik. Bunu da 4-ə böləndə 560 deyə bir rəqəm çıxır. Deməli, Babək 560 manat alıb. Bunun da oldu 560. 687 567 607. Nə qaldı geriyə? 400. Bu da olacaq 400. Bunu da tapdıq. İndi kamperlərin qiymətlərinin artma ardıcılığına. Ilə... Yaddaşlarına heç baxmıram çünki çox da lazım deyil. Ee, qiymətlərin artması ardıcılığı ilə. Düzdür? Artma nədir? Kiçikdən böyüyə. Ən az hansıdır? Acer. Deməli birinci Acer gəlməlidir. Acer-ın koduna baxıram, 1. Deməli əvvəlcə 1 kodu gəlir. Sonrakı qiymət artma. 400-dən sonra nə gəlir? 560, yəni HP. HP-nin kodu nədir? 2. Deməli növbətdə yazacağam 2-ni. Sonra 600 manat olan bu S-dansad nə gəlir? Robot Toshiba-dır. 600 manatdan Toshiba gəlməlidir. Toshiba-nın kodu nədir? 4. Deməli 1 2 4 və nəhayət 680 manatdır. Dell gəlməlidir, yəni 3 deməli sıralamamız 1 2 4 və 3dür. Doğru cavabımız olacaq B variantı 1 2 4 və 3. Baxaq görək rəylərdə hər hansı İmtahandolsaydım həll etməmiş atardım. Məncaq o qədər də ərtəcək sual deyil. Magistratura gəbulum, mənim nə xəbərim yoxdur, kompüter aldığımdan. Aha, asan dolurdum imtahan. Yenəramçı sualı bäşə dişdik, çab vaxt itdirməliyik, keçirik başqa bir suala. Maraqlı bir rebus sualı var. Yenə bunu r-lərdə sizə saxlayıram, sonra mən izah eləyəcəm. O vaxt da gəldim mən r-ləri oxuyacağam. 15-ci sual az bir sualınız qalıb, birazdan sonlandırırıq. Cəmi 5 sualınız qalıb, ondan sonra da qeydiyyatla bağlı hansı suallarınızı cavablayacağam, yəni qeydiyyatdan keçməyənlər üçün də Hal-hazırda canlı gedə-gedə 90 nəfərə yaxın izləyir. Qeydiyyatdan keçməyənlər, sabah son gündür. Mən özüm də qeydiyyatdan keçmişəm. Ola bilsin ki, hal-hazırda bu canlınu izləyənlərin biri ilə imtahan günü eyni otaqda olduq və bir-birimizə kömək etdik. Baxırıq. Bir nəfər kitabda. Yalnız atda. Bir nəfər yə, bir nəfər dı tapıb. 5 tapanlar var, 3 tapan var. Amma heələ də doğru cavabı tapan yoxdur. Belə deyib biraz daha. Kartların girdik. Canlı gedən zaman videomuzu bəyənirsiniz, hal-hazırda bəyənməyi də unutmursunuz. Baxaq görək bəyənmə düyməsini basan neçə nəfər olacaq. Hal-hazırda 74 nəfər videomuzu bəyənib. Bəyənmirəm yazanlar da olacaq. Əhməniməzüm, yəni, öz videom bayındamdır, yəzbədaram. Çox nəfər artdı. Sağ olunlar. Ən azından dəyər verirlər. Baxaq, C tapan var, A yazan var. Gəlin yəni, baxaq, sual bir az çətin sualdır. İki formada testimiz var. Baxın, birində görürsüz üçbucaqlar yuxarıdadır, belə bir formula var. Üçbucaqlar yuxarıdadır. Qarşı tərəfdə üçbucaqlar və bu qollarda da bu hissə aşağıdadır. Bir daha deyirəm. Va bu üçbucaqların bir təpə nöqtəsindən çıxan cavab var, 2 dənə cavab var. Birdə üçbucaqların təpə nöqtəsindən yox, oturacaqlarından çıxan cavab var. Deməli 2 dənə ayrı-ayrı anlayışdır. Təpə nöqtədən çıxanda meyinir. Üçbucaqların təpə nöqtəsindən çıxanda 7 ilə 5-in cəmi 12, 3-ə vurur 36. Görürsüz? Yuxarıda yazılıb. 7 ilə 5-in cəmi 12, 3-ə vurdu 36. Aşağıda yenə eynisidir. Va təpə nöqtədən çıxır. 9 ile 6'ını topluyorsan 15. 3'e vuran da 45. Tersine yazı. Bak 45. Tersinden yazı. Bu taraf da bas neyinir? Bu defa çıxır. Bayakçında topluyordu. 7 ile 5'i topluyordu. 3'e vururdu. İndi çıxacak. 8'den 2 çıxır. 6. 3'e vurur. 18. 7'den 1'i çıxır. 6. Yeni 3'e vurur. 18. Cevap var burada 2 olmalıdır ki. Təpə nöqtadan çıxanda deyirdi ki topluyur. 6 ile 2'ni topluyor 8, 3'e vurur 24. vəs oturacaqdan çıxanda nə edirdi? 6-dan 2-ni çıxırdı, 4, 3-ə vururdu 12-yə. Deməli bir dəfə toplayıb 3-ə vurur, bir dəfə çıxıb 3-ə vurur. Təpə nöqtədən çıxan zaman, üçbucağın təpə nöqtəsindən çıxan zaman toplayıb vuracaq, oturacaqdan çıxan zaman çıxıb vuracaq. Biraz çətin sualdır, qəbul edirəm, biraz düşündürücü sualdır, amma rastınıza çıxar. Yəni qəbulda bu sual olub. Bəzilərimiz indi bəcə də düşünür ki, bu sual qəbulda düşməz. Yox, qəbulda olub. Yəni metod kimi yadda saxlayın, olar ki, bu il yenidən rastınıza çıxar. Topla, 3-ə vur, -3-ə vur. Keçin növbəti bir suala, 16-cı sual, şəkillərlə bağlı bir sualdır. Tez-tez baxacağıq, rahat bir sualdır. 1-ci şəkildə əvvəlcə oxlardan baxacam, yuxarıdan aşağıdır. Görürsüz? Daha sonra soldan sağadır. Yuxarıdan aşağıdır, indi soldan sağa olmalıdır. Soldan sağa olmayan bu vəziyyətdə B variantımız səhvdir. Baxaq görək, soldan sağa olmayan D variantında da ümumiyyətlə zolaqlar tam tərsindədir. D variantımız da buna görə səhvdir. Deməli bu şərtlə iki dənə cavabımız çıxardı, bildik. Digərlərinə baxmayacağıq, çünki görüntü cəhtdən oxşuyor. İndi buna baxacağıq. 1 qara dairə, 2 ağ dairə, 3 qara dairə, indi nə olmalıdır? baxam bir qara bir ağ getdi. Əvvəlcə üst hissəyə baxıram. Bir qara dairə, 2 dənə ağ dairə, 3 dənə qara dairə, indi 4 dənə ağ dairə olmalıdır. 4 dənə ağ dairə olmalıdı şərtinə görə A variantımız getdi, C variantımız getdi, qaldı bir dənə E variantı. Aşağıya da eyni qaydada baxa bilərsiz. 2 dənə ağ var, sonra 3 dənə qara olur. Sonra 4 dənə ağ olur, növbəti 5 dənə qara olmalıdı. Sağ tərəfdə 1 ağ, 2 qara, 3 ağ 4 qara olmalıdır. 2 qara, 3 ağ. 4 qara, 5 ağ olmalıdır. Yəni hər vəziyyətdə cavabımız olacaq E variantı. Davam edirik başqa bir suala. Yenə bir mətn tipli bir sual var qarşımızda. Banu, Əsmər, Heydər, Murad və Sima özüstü yarışına qatılıblar. Yarışın nəticələri ilə və aşağıdakı məlumatlar var. Finish simanlardan sonra Murad Banudan əvvəl Heydər çatıb. Simanın ardından Murad çatıb, Banudan əvvəl də Heydər çatıb. Baş hərflərini yazdıq. Banudan əvvəl Heydər çatıb. Əsmərdən sonra finishə çatan üzgüçü xanimlərdən biridir. Əsmərdən sonra xanımlar gəlir. Deməli əsmərdən sonra Heydər deyil, Murad deyil. Bir xanım gəlməlidir. Əsmər özü də deyil də, ya bu Banudur, ya Simadır. Baxıram ki, Banu bu sonra gəlir. Baxın, Heydərdən sonra Banu gəlməli idi. Əsmərdən sonra yox. Deməli Əsmərdən sonra Sima sonra da Murad gələcək. İndi şərt bizə artıq Əsmərin də yerini göstərdi. Əsmər də gəlir bura. Əsmər, Sima, Murad üçü bir yerdədir. Bu Heydərlə də Banu bir yerdədir. Bəs bunların yerlərini tam dəqiq bilirikmi? Yox. Olarçı ardıcılıq belədir. Əvvəlcə Əsmər, sonra Sima, Murad o Heydərlə ilə banı bardıcılıq gələr. Olar ki, Heydərlə ilə banı əvvəlcə Əsmər, Sima, Murat da belə gələr. Yəni bu ardıcılığımız var. Bunlar arasından deyir ki, aşağıdakılardan hansını müəyyənləşdirmək üçün kifayət deyil. Əsmərdən sonra yarış kim bitirib? Baxın, bu şərtdə də Əsmərdən sonra Sima bitirir. Burdan da Əsmərdən sonra Sima bitirir. Hər iki vəziyyətdə bunu müəyyən eləyə bildik. A bizim üçün müəyyən ediləndə yarışı ikinci kim başa vuranın xanım olması. İkinci başa vuran, yəni baxın, burada hər vəziyyətdə yenə ikinci yarışı başa vuranın xanım olduğu haqqında da məlumatımız var. Daha sonra əsmərin ilk üçlükdə olması. Əsmər də diqqətlə baxsaq yenə ilk üçlükdə var. Yəni ya birinci yerdə də əsmər, ya üçüncü yerdə də. Bu şərtimiz də doğrudur. Sima'nın birinci olmadığı. Bu da doğrudur da. Sima birinci deyil ki, Sima ya ikincidir ya da dördüncüdür. Bunların hamısını tapmaq üçün kifayət eləyir. Banu'nun yarışı neçinci yerdə başa vurması, amma bu bizə kifayət etmir. Banu 5-ci yerdədir, yoxsa Banu 2-ci yerdədir? Bunu bilmirik axı. Deməli bunu tapmaq üçün kifayət qədər məlumatımız yoxdur. Burada da doğru cavabımız olacaq E variantı. Sualımızı bildiyimizə görə keçirəm növbəti bir hissəyə. Baxaq görək bu sualda tap. Nə tapar? Beləisə öyləcəm. Mümkün qədər 18-ci suala baxırıq. Rəy bölməsində cavabınızı yazırsınız, görək kimlər doğru tapıb. Son suallarımız qalıb, sonra magistratura ilə bağlı olan ümumi suallarınızı cavablayacam. Deməli, artıq rəy bölməsində cavablar gəlir. Bir çərçivənin içərisində bir qara dairə, bir ağ dairə, bir düzbucaqlı, bir ulduz, bir də üçbucaq olmalıdır. Bütün çərçivələrdə bax, bu artıcılıq var. Gəlin baxaq, əvvəlcə bu çərçivədə görək hansı yoxdur. Ağ düzbucaqlı var, ağ dairə var, ağ ulduz var, ağ üçbucaq var. Nə yoxdur? Qara dairə. Deməli bura qara dairə olmalıdır. Bu çərçivənin içərisinə doğru getsək Qara dairəni və bu, bura biz bərpa elədik. Ulduzu, üçbucaqı və ağ kvadratı bərpa elədik. Nəyi bərpa eləməmişik? Ağ dairəni. Deməli, burada da ağ dairə olmalıdır. Sonra qara kvadrat var, ağ dairə var, ağ düzbucaqlı var, üçbucaq var. Nə yoxdur? Ulduz yoxdur. Deməli, burada da ulduz olmalıdır. Ulduz, ağ dairə, qara dairə. Doğru cavabımız olacaq D variantı. Bu sualda, yəni hər kvadratının içində bu 5 simvoldan bir dənəsi hökmən olmalıdır. Bu şərtləndə gedir. Yəni bu sualda yadda saxlayın, yenidən qarşınıza çıxacaq. Bəziləri asandır deyir, bəziləri çətindir deyir, amma qəbul səviyyəli suallardan biridir və qəbulda olub oxşarı. 19-cu sual. Görək, operatordur. Getə vaxtı yoxumuz. Gəlmirsə bu sualda cavabını tapa bilərik. Baxaq, rəy bölməsində bunun da cavablarını siz qeyd eləyə bilərsiniz. haq qərai, doğru cavabımızı tapan varma? B tapanlarımız var. 2 nəfər B yazıb. Artıq həlli yazıldı. Qəbullara ən çox düşən operator tiplərindən biridir. Yəni bəzən absurd operatorlarla rastlaşacaqsınız. Çətin operatordur və bu absurd suallar bizim həvəsdən salan suallar olur ki, şey, mən operatoru tapa bilmirəm düşüncəsi yaranır insanda, amma elə deyil. Qəbul səviyyəli standart bir baza var ki, onlardan da biri budur. Birinci tərəflərin 3 misli, yəni 3a üstəgərləsin 2b düsturu ilə həll edəcək. Birinciləri 3-ə vursam, onu 3-ə vurursam, 3 vur 10 üstəgəl 16-nı 2-yə vururuq, 2 vur 16. Bu da bizə verəcək 62-ə. İndi eyni məntiqlə aşağıını həll eləyəcəyik. 3-ü 24-ə vururuq, üzərinə də gəlirik 6 vur 2-nə. 6 vur 2. -nə. 24-ə vuran da 72, bu da 12 verir. 72-ni 12 12-ni topladıq, 84. Doğru cavabımız olacaq B variantı, 84. Üçüncü dəqiqəyə bu tip suallar da həkmən yadda saxlayırsınız çünki qəbulda. Ən çox istifadə etdiyimiz operator tiplərindən də biri bu 19-cu sualdır. Yəni qabullara testə düşür. Ən çox qabla hansılar düşür deyə bir sual verə bilərsiniz. Olaar ki, bunları bir-birinə toplayar, olaar ki, birinci tərəfi ikiyə vurur, olaar ki, bunları bir-birinə toplayıb 3-ə vurub yaxud bir-birindən çıxıb 3-ə bölüb. Yəni bir çox ehtimal var, amma inanınam ki Çatın düşməyəcək və hər biriniz də bu sualı tapa bilərsiz. Operator tipli suallardan qəbul imtahanında qorxmayın, rahat düşür. Və nəhayət sonlara doğru gedirik, bu sualımız. Bunu da göstərməkdə səbəbim var. Ee, videoya başlamazdan əvvəl bəzilərimiz rəy bölməsində də yazmışdı ki, aşkar operatorlarda problemim var. Bu sualda diqqət tələb edən suallardan biridir. Çünki burada 2 dənə cavab tapılır, hələ bir cavab tapır. Operatorda belə bir anlayışımız var, solla sola eyniləşdirmək. Sol 4-ədir so 20də. Daha da 20-yə bərabər olanda a bərabər olur 5. Ha hə, bunu bildik. Sağlanda sağa eyniləşdirmək lazımdır. Sağ 3b-dir, sağ x-dir. 3b x-ə bərabər olanda b bərabər olur x/3. Və onları yazdık. A-nın qiyməti oldu 5, b-nin qiyməti oldu x/3. Gətiririk pa bu, bu düstur hissəsində yerinə qoyuruq. A-nın yerinə 5 qoyacağıq, b-nin də yerinə x/3 qoyuruq. x/3 üzerinə də 5 gəlirib bərabər olur 50-yə. İndi bu 5-i sağ tərəfə keçirəcək. 5x/3 bərabər olur 45-ə. Tənliyi də həll etsək, 5x = 45 * 3, 5 ilə x ixtisar edəndə x = 27. Bizdən də elə x-in qiyməti istənilir də. Yəni x olacaq 27. Bura biz 27 yazmalıyıq. Baş qızlarımız götürür 27 Burda cavabın yerinə 3 yazır, bəziləri götürüb 9 yazır. Xeyr, bunlar istifadə ediləcək cavablar deyil. Sən x lazımdır. X-in də qiymətini biz birlik ki x burda 27 olmalı idi. Ağərlə baxaq, indi bura 27 yazmış olsaydıq 3b 27 olanda b-yə bərabər olmalıdı 9-a. Bura 9, 9 yazsasan 4a 20-yə bərabər olanda da 5 olmalıdı. 5-i 9-a vursaydın 45, üzərinə də 5 gəlsəydin eləyəcəkdi 50. Doğru cavabımız da olacaqdı 50. Baxaq görək. Baxaq 1mlik növbəti. Bomboş vərəqlər gəlir. Mən vərəqi çevirirəm, heç bir sual çıxmır qarşıma. 20 sualdan ibarətdir bugünkü canlı dərsimiz və bu canlı dərsdə paylaşılan sualların əksəriyyəti qəbul səviyyəli, qəbulə. Yenidən düşəcək suallardan da rəqəmləri dəyişəcək, hərfləri, görüntüləri dəyişəcək, amma metod dəyişməyəcək. Bir-bir -bir oxşarları qəbulda yenidən qarşınıza çıxa bilər. E, İmtahana tam hazırlıqlı oluruq. Son günümüz qalıb, artıq imtahanda qeydiyyatdan keçmək üçün sadəcə 24 saat vaxtımız qalıb. Yəni qeydiyyatdan keçməyənlər mütləq sabah qeydiyyatdan keçsin. Yəni ən son günümüz sabahdır. Kimlər isə mən canlı dərslərə baxırdım yadımdan çıxdı, yaxud necəsə bir e, bəhanələr gətirməsin. Ümid edirəm ki hər birimiz qeyd-dən keçmişik, keçməyənlər də sabah keçəcək və hər birinizin üstündə xeyirli olar. Yenə vurğulayıram, mən özüm də bu imtahanda olacam, bir yerdə olmaq ümidi ilə. Gərək kimlənlərsə ən yerə düşəcəyik mə. İndi hər hansı sualı olan varsa, suallarını cavablayım, daha sonra canlıını bitirəcəm. Artıq dərs izahımız bu qədər bitdi ə testlər ilə bağlı sualı olan yoxdursa, onlar canlımızdan çıxış eləyə bilər. Sualı olanlar da canlıda qalıb suallarını versin. Təqribən 10 dəqiqə ərzində canlımı tam olaraq sonlandıracağıq. 10-15 dəqiqə ərzində. Yenə vurğulayıram, yəni artıq indən sonra qalmağa ehtiyac yoxdur, çünki test izahları bitdi. Kimlərinin səhi varsa, çıxıb gedə bilər. Əhzətinizə sağ ol edim. Hələ havalı, xoş Əlimiz sağ olun. Uzunlu söhbət dəstəyə verəcəm. İnşallah seviniz. İnşallah sabah dəstə dəyərsən sualını. Sənci qrupsunuz. <laughs> Burda artıq abunentlərin söhbətləri gedir. Koropma səslər. Görüntü cəhətdən heç kimin bir sualı yoxdur. E, sayımız da yavaş-yavaş, yavaş-yavaş azalmağa doğru gedir. Buyurun, siz sağ olun. Əsas odur ki, faydasını görəsiniz. İnşallah ki, də görəcəksiniz. 75 nəfərə düşdük. Bu 75 nəfərin də getməsin gözləyirik ki, hətta qəfir 75-ə düşmüşdü, 79 oldu. Bu ilans Saulan təşəkkürlər alırıq. Hoşdur, hoşdur. Vallah hoşdur, müəllim ehtimallar. Bir də sonuncu sualı oxşar. Bir iki sual olacaq. Ə inşallah ki, yaxın günlərdə, yəni imtahana qədər bütün mövzuları əhatədən canlılar açmağa çalışacağam. Növbəti də ehtimal nazərəsində nəzərimdə saxlayıb ona dair sual yazaram. Qeydiyyatdan keçən, keçən heç kim olacaq? Qeydiyyatdan keçənlərin sayında artım olsa, keçəncə. Tam olaraq anlamadım. Yəni sayında artım olanda deyəndə nəyə nəzərdə tutursunuz? Bu gün baxmışdım, 12.000-ə yaxın adam qeydiyyatdan keçmişdi. Ola bilər ki, son gündə bir az daha da artsın əli rəcimli tam olmasın nəzərdə tutursuzsa bəli inşallah ki ikinci imtahan olacaq qəbamalar olmadığı təqdirdə. Eee magistratlarda artıq yerlərinin sayı dəyişir. Bunu magistr jurnallarına baxmaq lazımdır. Həmin jurnalları açıb orada baxacaq ki, hansı ixtisasda nə qədər yer var. Qəbul suallarının izahına aid videolar, qəbul suallarını axtarmayın, qəbul tipli sualları axtarın qəbul sualları tip barımdan. Yenidə onsuz da məsələn, tutaq deyirəm, hansısa elin bir qəbul sualını gördüsüz. O sual yenidən e, düşməyəcək ki, qarşınıza. Sadəcə sual tiplərini öyrənsəsaz, məncə daha faydalı olar. Mənim hazırlaşmadım imtahanı məntiq məndə özümdən var. Qəbulda necə yaza bilərəm? Yəni ya qısa müddətdə nəmin sət görürsüz. Təbii ki, yəni qısa müddətdə mənim tələbələrim olub ki, 1 ay ərzində hazırlaşıblar, 40-43 məntiq yazıblar. Sadəcə 1 ay ərzində. Yəni bu bir az sizdən də asılı olan bir şeydir. Niyə də olmasın? Əgər məntiqiniz Az da olsa müəyyən qədər testlər haqqında məlumatınız varsa, bəli, nəticəli də eləyə bilərsiz. Ə e, 5 bal limiti var xarici dildə. Keçən il bu limit oldu, bəli. Amma am ondan əvvəlki illərdə limit anlayışı yox idi. Yəni xarici dildə 5 dənə aşağı yazsam belə imtahana e, belə deyək, ixtisas seçiminə buraxılırdınız. Bu il yəqin ki, yığılacaq baldan asılı olaraq dəyişəcək. Əgər əksəriyyət yüksək bal yığsa və xarici dildən yaxud digər fənlərdən limitə düşməsə, bu limit anlayışı olacaq. Yəni çox adam limiti keçmiş olsa, bəzi insanların müsabiqəyə buraxılmaması üçün bu limit olmalıdır. Yox əgər çox adam limitə düşmüş olsa, yəqin ki, sıfır anlayışı yenə olacaq. Amma mənim şəxsi düşüncəmə görə kim tam olduğunu nəzərə alsaq, biri fevralda, biri mayda olmasın nəzərə alsaq, yəqin ki, yenə sıfır anlayışı olacaq. Yəni mən elə ino takt ol olsa, sevinirəm, Aynur Qafarova inşallah yenə <gülüyor> <gülüyor> olmasın. Ə sabahkı məntamdır. Mənim birinci qəbul yoxsa ikinci? Ə birinci qəbul yoxsa ikinci qəbul çətin olan anlayışı, belə deyim də, ilk dəfə keçən il 2 dəfə imtahan olub. Bu vaxta qədər 2 dəfə imtahan olmuyor axı. Keçən il birinci imtahan ikinciyə baxanda nisbətən çətin sayılırdı, nisbətən. Yəni o qədər də fərq olmur, ortaq eyni sual tipləri olur, amma birinci nisbətən biraz çətini idi. İmtahanda hansı fənnlə başlasaq yaxşı olar? Bu sizin şəxsi seçiminizdir. Sizə hansı fənlər xoşdur? Ondan başlayım mən özüm. Əgər magistradan qazanmaq üçün imtahana gedirəmsə, birinci informatika və xarici dildən başlayaram. İkincisi, əlbəttə, ikinci, ikinci demək, daha sonra məntiqdən başlayaram. To that's for each to minimum limit nə qədərdir? Təqribən minimum 65-70 arası bal yığmalısınız ki, dövlət sifarişlistinə qəbul ola biləsiniz. Yəni hətta bəzi ixtisaslarda heç 65 bal belə kifayət etmir. 70-dən yuxarı lazımdır. Rahat qəbul olmaq istəyirsinizsə dövlət sifarişlistinə ən azı, ən azı 73-74 bal yığmalısınız. <cələk> Axşamınız xeyir. Çox sağ olun. Mən ilk dəfə də gələcəyim imtahanı bilmək istəyirəm. İmtahan vaxtı ilə bağlı məlumat necə göndəriləcək? Qeydiyyat sabah sonlanır. İmtahan vaxtı ilə bağlı əsualdır ki, hara düşdüğümüzü necə biləcəyik? Bir çoxumuz bu maraqlandırır. Deməli, sınaq qeydiyyat tam bitir. Qeydiyyatdan sonra 2-3 gün ərzində sənədlər yoxlanılır. Yəni o qeydiyyatdan keçən namizətlərin sənədləri yoxlanılır. Görək hər şey qaydasındadır mı? Bunlar yoxlanıldıqdan sonra artıq uyğun namizətlər seçilir. Təqribən imtahana 5 gün qalmış. Bu qeydiyyatdan keçdiyiniz formada şəxsi kabinetinizə daxil olacaqsınız. Buraxılış fərəqəsi deyə bir anlaş var o buraxılış vərəqəsində görəcəksiniz ki, hansı məktəbə, hansı sinfə, hansı yerədir. Artı necə bilmək olar imtahanda? Vaxtınızı təqribən 1 saatda informatika xarizdə kodlaşdırma yazsaz, 2 saat ərzində də ə, məntiq suallarını yazsaz, məncə daha effektiv olar. Və anəsə bilmədiyin sual üzərində durub saxlanan, ilişməyin hansısa bir operator var, qoyum qarşımda 10 dəqiqə bunu düşünüm, heç bir effekti yoxdur. Yəni sən 10 dəqiqə bu sualda düşünsən, sadəcə 1 bal qazanacaqsan. O 1 bal ama sənə 10 dəqiqə vaxt itkisi yaradacaq. İmtahanda gördün ki, bu sualı bilmirsən, orada pis bir şey yoxdur. İnsanlarımız düşünür ki, mən bu sualı yazmasam ya mənə pis baxacaqlar, ya mən bunu tapmalıyam, sanki mükafat qazanmağa gedib ora. Bilmirsən və ya xod hal hazırda ağlına gəlməyər o sual. Orda qoy keç başqa suallara, digərlərini işlə. Sonra bir daha qayıdanda baxarsan, yəni qayıdıb baxdıqda bəlkə də sənə daha rahat gələcək o sual. 9-un imtahnı ən çox hansı mövzulardan düşür? 9-un riyaziyyatdan hansı mövzular düşdüyünü bilmirəm, yəni abituriyentlərlə məşğul olmuram deyə. Jurnalistliyə bağlısən, təbii ki, mənim əvvəl kursumuzda kifayət qədər jurnalistiyə üzrə müraciət edənlər var. Yəni hazırlaşanlar olub. Jurnalistika da səf etmirəmsə, bir də qabiliyyət olmalıdır səf etmirəmsə. Kəsdasın. Fərədə də bir-iki yarı mizah yazıb, amma ə, belə şeyin məncə gecə-gecə zarafat olmaz, insanların yuxusunu qarışdırmaq. Hamınız keçəcəksiniz, kəsilməyəcəksiniz, hamınız istədiyiniz nəticəni əldə edəcəksiniz inşallah. Xariz dilindən nəçə yazsam, dolan sifarişlə keçə bilərəm. Yəni tutaq ki, 2 fən 75 oldu. 2 fən 75 oldu xariz dilindən minimum 5 bal yığmalısınız ki, 80 bal olsun. Yəni xariz ildə elə bir anlayış yoxdur. Əgər təhsilinizi ingilis dilində almaq istəyirsinizsə, bəli, minimal 15 ingilis dili yazmalısınız. Bu başqa məsələ. Yəni minimal anlayışımız var amma belə xarici dil kimi, daha doğrusu tədris dili kimi xarici dil, ingilis dilini seçmək istəmirsə, yəni Azərbaycan dili üzrə təhsil almaq istəyirsə limit yoxdur. Amma ingilis dilində təhsil almaq istəyirsə bəli limit var, 15 olmalıdır. Mən sizə ictidaisin müəllimliyi üçün magistr oxumaq məsləhətidir. İbtidaisiniz müəllimliyi üçün magistr nə oxumaq məsləhətidir? Tam anlamadım. İbtidaisinin müəllimliyi üçün noxmaq, yəni öz ixtisasınızın davamını oxuya bilərsiz. İbtidai sinif ixtisası üzrə də davam etsəz ən yaxşı halda universitetlərdə qalıb müəllim kimi fəaliyyət göstərə bilərsiniz. Sayımız düşmür, 55 nəfərimiz var. Bəzilərimiz darıxıb getmək istəmir, qoşulub bəzilərimiz. Hələ də gözləyir, nəsə maraqlı bir sual var. Qabildət təh evet, tamam idi. İnşallah hər birinizə uğurlar, məncə də uğurlar, yaxşı olacaq. Qabiliyyət imtahanı ikinci imtahandan sonra olur, bir də pulsuzuna düşmək üçün təxminən nə qədər yığa bilərəm? Bəli, imtahandan sonra olacaq. E, yenə deyirəm, ixtisastan ixtisasa dəyişir bütün ixtisasların hamısını təklif -tək etmirəm. Yəni söz verməyim ki, bu qədər bal yığmalısınız, amma təqribi 70 bal lazımdır. Ərbiya marağı olanlar yazma mənə maraqlana bilərsiniz. İmtahandan bir gün qabaq sizə motivasiya etsəm, mənə bəsdir keçməyə müəllim. İnşallah isə, inşallah. E, İnternal bir gün qabaq oq eləyib. Günü bu gündən özünüzü motivasiya etməlisiniz ki, yaxşı olacaq, keçəcəksiniz. Çünki bu günləri stress daxilində olsos bunun özü belə insanı yoran, psixoloji cəhtdən yoran bir şeydir. Son günə qədər hamı deyir ki, mən bunu bilmirəm, mən falan özümü bilmirəm, kəsələcəm, nə yaxod, nə bilmə aşağı, bal yarazam. Bu psixoloji bir şeydir, hamıda olur. Ətrafınızda magistr hazırlaşan tanışlarınızla da maraqlana bilərsiniz. Görəcəksiniz ki, Həmsində belə bir deyim var ki, oxuduqlarım yadımdan çıxıb, yaxud mən bu dəqiqə heç nə bilmirəm. Ən savatlı insan da bu cümləni deyir, oxumayan insan da bu cümləni deyir. Sadəcə bunların hamısı psixologiyadır. İmtahan stresi ilə əlaqəli bir şeydir. İmtahana daxil olanda maksimum bu, eee, psixoloq amma sizin 5 dəqiqə vaxtınızı alır. O da ilk 3 sualı, 4 sualı oxuyana qədər. 3-cü, 4-cü sualı oxuyandan sonra hər şey yaddan çıxır, hər bir şey. Və insan sırf fokuslanır, yəni şöklənir o testləri işləməyə. Testləri işdir, yaxşı da nəticə əldə edir. Bir də son eşidəcəyə xəbərdarlıq. Budur ki, imtahanın bitməsinə 10 dəqiqə qalıb. Yəni nəzarətçi bunu qulağınızda deyir, otaqda bir auranı dəyişir deyəncə hamı başlayır həyəcanlanmağa. Yəni bəlkə də, də sizə də gəlir, biraz da sizə də həyəcan gəlir, amma Normaldır. İmtahanda həyəcan yaşamayacaqsınız. Buna 100% yox, faiz, əminəm. Sadəcə imtahana gedənə qədər bir həyəcan yaşaya bilərsiniz. Bu da normaldır. Yəni elə bir insan yoxdur ki, o həyəcanı yaşamasin. Mən özüm də daxil olmaqla imtahana gedəndə istər-istəməz insan bir balaca da olsa o həyəcanı yaşayır ki, mən imtahana gəlmişəm. Normaldır da bu. Qəbul etmək, qəbul etmək öhdəliyi çəzbədir. Daniyar, Dalıqimət, İnanız. 14 il ətəm bağır xidmət edirəm. Çox sağ olun, Məhəmməd, Allah razı olsun. Buyurun, siz sağ olun. NBA giriş balı nə qədərdir? NBA-dan minimum 60 bal yığmalısınız. NBA keçidi nə qədərdir? Yəni keçid 45-dir. Sadəcə 45 yığmaq artıq qəbul olmaq olmur, çünki imtahandır. Müraciət edən insanların sayı çoxdur. Minimum 60 bal yığmalısınız. Bundan əvvəl ixtisas imtahanı olurdu. İxtisas imtahanında bal 100-ə qədər olurdu. Bir də ki, ona oxuduğumuz universitet yoxluyurdu, ya xüsusi yer ixtisas imtahanı. Xeyr, yan yəni, evvelci illərdə 2 mərhələli idi imtahan. Birinci məntiq, informatika, xarici dildən olan bir imtahan idi. İkincisi isə ixtisas idi. Birinci imtahan hal-hazırda hazırlaşdığınız formada olurdu, yəni 100 ballıq sistem. İkinci isə 50 ballıq bir sistemdi. Artıq amma 50 ballıq sistem yoxdur. Yəni bu yığılşdırılıb, sırf qalıb geriyə ə mantiq, informatika və xarici dil. Yəni o ixtisasına üçlər deməli təkilməyin. Yəni lazım bir el artıq. İxtisas anlayışı yoxdur, ancaq mantiq, informatika və xarici dil var. Yəsinin ingilis dilə, rus dilə olanlar eyni otakta olur. Xeyr, bunlar yəni fərqləndirlər. Yəni bir otaqda eyni vaxt həmin ingilis dili, həm rus dili listeningləri səsləndirilmir. Mənim yenə təkcə mantiqdən hələ sual yazıb çıxacaqsınız. Ə, kim deyirə təcəllümantik yazıb çıxıram. Yəni ordakı vaxt bol olur. Bilmirsən, nə edəsən. Yəqin ki, bilməmişəm, bəcə bu il heç bir cavab kartını kodlaşdırmadım. Özümə güvənmirəm. Çox sağ olun, Əziz müəllimimiz. Buyurun, siz sağ olun. Keç ixtisas də yoxlanardı. İxtisas evəllər var idi və bəzilərimiz üçün sərf edən bir şeydi, ixtisasın olması, bəzilərimiz üçün isə sərf etməyən bir şeydi. Çünki ixtisasın yaxşı bilirdi bu adamlar dua edirdi ki, ixtisasdan imtahan olsun, ikinci imtahana ə belə deyək daha çox bal yığan bəziləri isə birinci imtahanı daha yaxşı bal yığıb ikinci imtahanı ixtisasda aşağı bal yığır da. Ona görə ixtisasın olub-olmaması insandan insana dəyişən bir şeydir. İxtisasını yaxşı bilən, daha ə, çox bal hədəfləyən insanlara pis oldu. Amma ixtisasda aşağı bal yığan insanlar üçün çox sevindirici bir hal oldu ki, ixtisas imtahanı ləv oldu. Mən müstəsna dəlatsı fəraj 60 baldır, artma ehtimalı olacaq. Keçən il 60 idi. Yəni onlar indidən deyiləcək bir şey deyil. Balların artıb azalması imtahan nəticəsindən əsl olaraq dəyişəcək. E, necə? Yəni imtahanda əgər hamı yüksək bal yığırsa, təbii ki, ballar qalxacaq. İmtahanda aşağı bal yığılarsa, ballar düşəcək. Və e, bir də insan sayından əsl olaraq dəyişir. Keçən 18-20 minə yaxın adam imtahanda iştirak etmişdi görəb bu il nə qədər sənət veriləcək. Məsələn, 14.000 sənət verilsə, heç 14.000 insanın hamısı getmir. Təqribən bir 200-300 adam heç o imtahanda iştirak etmir. Qalır 13.800 adam. Bir qismi ümumiyyətlə hazırlaşmayib gedir imtahana, sadəcə qeydiyyatdan keçirlər. Bir qismi bu formada, yəni gedir 10.000, 5.000, yəni rəqabət düşür. Amma 20.000-30.000 insan olanda təbii ki, balların qalxma ehtimalı daha çoxdur. Da. oyc yani bəli əə meta bu il kodlaşdırmayacam. Belə deyək. Zafət müəlliməm sizə bu new era profil şəklindən Sabirin şəkilinə oxşadır amma tam tuta bilmirəm. Keçən keçid balları artım vardı. Bəlkə keçən nəbətkillərə baxanda kəsit balları qalxmışdı. Həbətkillərin kəsit balları ilə müqayisədə. Başqa yavaş-yavaş sonlandırmağa doğru gedirik. Artıq canlımız suallarınızı cavablayıram, amma ə yorulursunuz, gecə vaxtıdır, yatmaq lazımdır, istirahat etmək lazımdır, səbəhə bol enerji ilə başlayıb testləri işləmək lazımdır. Hər hansı bir maraqlı sualınız yoxdursa, canlığımızı sonlandıraraq, yəni sizə faydalı olan hissəsə məncə bitdi. Artıq indən sonrakı hissəsi bizim üçün çox faydalı olmayacaq. Vaxtımız gedir. Burada artıq müəyyən qədər itirdiyimiz vaxta gedib əlavə testlər işləyə bilərik. Sabah açın yenə yayını mənim 7 üçün yenə, yəni hər gün hər gün canlı yem aça bilmirəm, yəni yalançı olmayım, çünki həm əyani dərslər olur, həm testlər hazırlanması, həm onlayn dərslər çatdırmaq olmaz, amma inşallah ki bu həftə ərzində yeni bir canlı yayım da açacağam. Bu qədər gənclər, hər birinizə uğurlar arzu edirəm. Gecəniz xeyir. Yavaş-yavaş sağolla şarkı sizdə gedin, istirahat edin. Testi olanlar testlərin, dərsə olanlar dərsinə hazırlaşsın. Hər bir şey edənlər getsin, dincəlsin, istirahat etsin. Sabah yeni bir gün başlayır, imtahana az sayda günlərimiz qalıb. Nə də probleminiz olsan, hansı mövzuda kömək lazım olsa, videonun rəy bölməsində də yaza bilərsiniz. Əlaqə nömrəm bilən əlaqə nömrəmə də yaza bilər. Telegram kanalımızda da yaza bilərlər. Yəni Əlimizdən gələndə qədər sizə kömək etməyə çalışacağam. Hər şey yaxşı olacaq, özünüzə inanın. İnsan həyatında hər şeyin uğura doğru gedən ilk addım öz güvəndir. Ego yox, öz güvən. Yəni özünə inam. Özünüzə inanırsınızsa və məqsədiniz varsa bacaracaqsınız. Bu qədər. Sağ olun, gecəniz xeyirə. Növbəti canlılarda görüşənədək.